Her tarihimizin parlak sayfalarından biri Azerbaycan ordusunun uğurlu əməliyyatlarından olan 2016-cı ilin aprel döyüşlərindən 5 il keçir. Aprel döyüşləri həm də Azərbaycanın düşmən üzərindəki qələbəsini yaxınlaşdırdı və bu istiqamətdə çox önəmli tarixi addım oldu. Ermənistan 2016-cı il aprelin 2-sində Azərbaycana qarşı növbəti silahlı təxribat törətdi və layiqli cavabını aldı. Prezident Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə qısa müddətdə sürətli əks hücuma keçən Azərbaycan ordusu düşmənə sarsıcı zərbə vurdu. Strateji yüksəklik və yaşayış məntəqəsi Füzuli, Cəbrayıl və Ağdayar rayonlarının ərazilərində işğal altında olan hektarlarla torpaqlarımız geniş ərazinin nəzarətdə saxlanmamıza imkan verən Lələtəpə yüksəkliyi işğaldan azad edildi. Aprel döyüşləri ordumuzun qüdrətini, əsker və zabitlərimizin vətənpərvərliyini bir daha bütün dünyaya nümayiş etdirdi. Cəmi 4 günlük müharibədə geniş ərazini nəzarətdə saxlamamıza imkan verən Lələtəpə yüksəkliyi işğaldan azad edildi. Ermənistanın keçilməz adlandırdığı Ohanyan səddi cəmi bir saat ərzində darmadağın edildi. 320 erməni hərbiçisi məhv edildi, 500-dən artıq isə yaralandı. Bir sözlə Azərbaycan ordusu məğlub edilməz erməni ordusu mifini dağıtmağa müvəffəq oldu. 4 günlük müharibədə ilk dəfə idi ki, Ermənistan illərdir ki, işğalda saxladığı ərazilərin bir qismini itirdi. Məhz aprel döyüşlərindən sonra illərdir öz doğma yurt yuvalarından didərgin düşən məcburi köçkünlərin doğma torpaqlarına qayıdacaqlarına bir daha və qəti əminlik yarandı. Aprel döyüşləri bir daha göstərdi ki, Azərbaycan heç vaxt işğalla barışmayacaq. Prezident İlham Əliyevin siyasi iradəsi və rəşadət Azərbaycan ordusunun gücü sayəsində 44 günlük vətən müharibəsi də qələbə ilə başa çatdı. Cocuq Mərcanından başlayan yol indi bizi Zəngilana, Qubadlıya, Kəlbəcərə, Şuşaya aparır.